Salam, hər vaxtınız xeyir olsun hörmətli izləyicilərim. Bundan əvvəlki videoda mən bir məcəllü tənliklər və məsələlər e, mözusuna aid olan ilk 2 hissənin izahını vermişdim. Video uzun olduğu üçün davamını indi izah etmək istəyirəm. 3-cü e, başlıqda yazılır Viet teoremi və onun tərsi olan teorem. Çox vaxt tirmədən keçək sualların izahına. 1-ci sualda nə deyir? x2 + 4x = 0 tənliyinin köklər cəmini tapın. Təbii ki, biz bunu Vieta teoreminə əsasən tapmalıyıq. Bilirik ki, köklərin cəmi, gəlin xatırlatma edim. x kvadrat + px + q = 0 şəklində olan çevrilmiş kvadrat tənlikdə köklərin cəmi əks işarə ilə ikinci həddə, köklərin hasili isə üçüncü həddə, yəni q-ya bərabərdir. Burda da köklər cəmli istəyir. Əks işarə ilə ikinci həddi götürürəm. Yəni x1 + x2 = nəyə? -4-ə. Doğru cavab B bəndidir. 2-ci sualda da köklər cəmidir. Bu artıq sizin. Əvvəlcə çevrilmiş kvadrat tənliyə gətirmək lazımdır. Yəni onu xatırladım ki, ax kvadrat + bx + c = 0 tənliyini biz keçmişik, da? Hər tərəfi burada a-ya bölürsüz, olur x kvadrat + b/a x + c/a = 0. Həmin o b/a bizə -p-ni verir. Sonra c/a da bizə q-nu verir. Onda nə edirik? Baxın. Ə, əvvəlcə çeviririk, sonra köklər cəmini, köklər hasilini PQ ilə işarə edirik. Aydındı mı? Yəni ikinci misalda əvvəlcə çevirməlisiniz. Hər tərəfi 3-ə bölməlisiniz. Da keçib yazım onda. 3-ə böləndə alınacaq x kvadrat - 5 = 0. Düzdür mü? Burda gördüyünüz kimi x ilə olan hədd, yəni ikinci hədd yoxdur. İkinci hədd yoxdusa, deməli köklərinin cəmi 0-a bərabər olubdu ki, yoxdur da. Burda doğru cavab olacaqdı nə? E variantı. Baxırıq 3 nömrəli sualın izahına. Deyir tənliyin köklər cəmini tapın. Əvvəlcə sadələşdirək, e, mötərizəni açıq. Olur x-in kvadratı çıxılsın X-in 3-ə vurulma hasilinin 2 mislidir. Yəni 6x + 9 + 6x = 10. Gördüyünüz kimi 6x-lər biri mənfi, biri müsbət olduğuna görə islah olunur. Qalır x kvadrat + 9 = 10. X kvadratını tapanda 10-dan 9 çıxırsız. Qalır neçə? 1. X də bərabər olar mı? +- 1-ə. Bunun da köklər cəmi e, 0 verəcək. Çünki əks işarəli Hədlərdir. x1 + x2 = nəyə? 0-a. Doğru cavab C variantı. Baxıram 5 nömrəli sualın izahına. x2 - 6x / 8. Köklər hasilini istəyir. Mən də dedim ki, köklərin hasili 3-cü həddə bərabərdir. Yəni neçədir? 8-dir. 6-cı sual sizin olsun. 7-ci sualda da köklər hasilini istəyir, amma əvvəlcə yenə deyirəm, çevrilmiş kvadrat tənliyə gətirin. Hər tərəfi a-ya bölün, yəni burdakı 2-yə. Daha sonra 3-cü həddi götürə bilərsiz. Baxaq 8 nömrəli sualın izahına. Köklər cəmi. Əvvəlcə vuraq açıq. x kvadratı - 5x. Bu 4-ü də keçirdirəm sol tərəfə, olur müsbət. Bərabərliyi 0. Köklər cəmi əks işarə ilə ikinci həddi, yəni neçəyə 5-ə bərabərdir. Doğru cavab E bəndə. 9-da da köklər cəmidir, bu sizin. Baxaq 10 nömrəli sualın izahına. Deyir ki, x1, x2 ədədləri x2 - 4x - 2 = 0 tənliyinin kökləri olarsa, ifadənin qiymətini tapın. Baxın, burada məxrəcdə x1 + x2 falan veribdi. Deməli biz həm köklərin cəmini, həm köklərin hasilini bilməliyik. Burdan yazıram. Köklərinin cəmi əks işarə ilə ikinci həddə, yəni müsbət 4-ə bərabərdir. Köklərinin hasilisə 3-cü həddə, yəni -2-yə bərabərdir. Bunu tətbiq edəcəyəm indi. Baxın, köçürdürəm misalı. x2 - x2-nin kvadratı Aşağıda da x1 + x2 var. Bunu ortaq məxrəcə gətirək. Ortak məxrəc olacaq x1-nı x2-nin cəmi. x1 + x2-ni vurmalıyam x2-yə. Düzdürmü? Bundan da çıxmalıyam x2-nin kvadratını. İndi bir qədər də sadələşdirək. Vurub açanda olur x1x2, sonra üstə gəlir x2-nin kvadratı, bir də özündə x2-nin kvadratı var, çıxır. Aşağıda dx1 * x2-dir. Gördüyünüz kimi x2-nin kvadratları əks işarəli olduğundan islah olunur. Yuxarıda x1 * x2, aşağıda da x1 + x2 qalır. Yerinə yazaq. x1 e, * x2-ni -2 almışdıq yuxarıda. Cəmi də 4-dür. İxtisar gedəndə -2-də 1 verir. Bu da onluq kəsrlə göstərəndə -0.5 deməkdir. Yəni cavab E bəndidir. Baxıram 12 nömrəli sualın izahına. Deyir tənliyin kökləri fərqi 2-dir. Yazıram x1 - x2 = 2-yə. Q-nu tapın. Siz də axı misaldan görürsünüz ki, köklərinin cəmi 4-dür. Yazıram x1-nə x2 x2-nin də cəmi 4-dür. Bunu qoşdum sistemə. Tərəf-tərəfə toplasam 2 dənə x1 x2-lər də islah olunur, gördüyünüz kimi biri mənfi, biri müsbətdir. Bərabərdir 2 4, yəni 6. Hər tərəf 2-yə bölsəsə x1 = 3 verər. X1 3-dsə gətirib yerinə yazsaz, x2 bərabər olur nəyə? 1-ə. Köklər tapdım. İndi məndən Q-nu istəyir. Q da köklərin hasilidir axı. Baxın. x1 * x2-dir yəni ki. 3-ü vururam 1-ə. Bu da mənə verir 3. Doğru cavabdır variantı. 13-də sizin olsun. Baxaq neçiyəm? 14-ə. Deyir ki, x kvadrat çık, 13x çığılsın q. Beraber de sıfır köklerinden biri o birinden 5 vahit böyükdür. Onda kökünün birine a yazıram. Kökün diğerine de a plus 5 yazıram. Çünkü biri diğerinden 5 böyükdür. Bizdən Bizden nu istəyir yazıram. Q beraber de sual. Gördüğünüz gibi köklerinin cemi 13'tü. Yani x1 ile x2'nin cemi 13'tü. x1-in yerinə a, x2-nin yerinə a+5 yazıram. Bərabər elirəm 13-ə. Olur 2a+5=13 və 2a bərabər olur 13-dən 5 çıxanda 8-ə. Onda a da olurmu 4. a 4-dür. Yəni köküm biri x1 4-dür. x2 isə 4+5, yəni 9-dur. İndi bizdən q-nu, yəni köklərin hasilini istəyir. Gördüyünüz kimi, burada kökləri hasilinin yerində nə durub? Mənfi -Q durub. Yazıram -Q = x1 * x2, yəni 4 * 9. Mənfi -Q = 36 verdimi? Hər tərəfi -1-ə vursam Q da mənə verər -36-dır. Burada doğru cavab olur C variantı. Keçək növbəti sualın izahına. 16. Deyir ki, x1 və x2 ədədləri x kvadrat - 7x + 12 = 0 tənliyinin kökləri olarsa x1 * x2 mötərizədə x1 + x2 ifadəsinin qiymətini tapın. Gördüyünüz kimi köklərin cəmi əks işarə ilə ikinci həddə, yəni 7-yə, köklərin hasili isə üçüncü həddə bərabərdir, yəni 12-yə. Bunu bilib gətirib yerinə yazmaq lazımdır sadəcə. Sizdən soruşur x1 * x2 nötbərzədə x1+x2 ifadəsini. Hasilin yerinə yazırsız 12. Cəminin də yerinə yazırsız 7. 12-ni də 7-yə vuran da sizə verər 84. Düzgün cavab C variantıdır. Baxıram 18 nömrəli sualın izahına. Deyir x2-6x+q=0 tənliyinin kökləri x1x2-dir. Deyir x1=3/x2 olarsa q-nu tapın. Aslında burada çox asandır. Nə edərik? Bu x1-in aşağısı nədir? 1-dir. Düzdürmü? Çarpaz şəkildə vursaz, x1 vur, * x2 = 3 * 1, yəni 3 verir. Elə Q da x1-nə və x2-nin hasilinin yerində durubdu da, deməli Q nəyə bərabər imiş? 3-ə. Baxaq 20 nömrəli sualın izahına. Dir tənliklərdən hansının kökləri müxtəlif işarə aldı? Yadınızda qalsın, bu tip tənlikləri necə seçirsiniz? Müxtəlif işarə aldı mı, yoxsa əks işarə aldı mı? Bilirsiniz ki, kökləri hasili 3-cü həddi də, düzdürmü? Q-dur. E, əgər bunlar ikisi də müsbət olubdusa, müsbəti müsbətə vuranda, baxın, müsbət verir, düzdürmü? Hər ikisi mənfi olubdusa, mənfi mənfi, yəni eyni işarəli, bu da müsbət verər. Amma biri müsbət, biri mənfi, biri mənfi, biri müsbət bu şəkildə olanda, artıq hasil nə verirsə, mənfi, yəni köklərin hasilinin qarşısında mənfi durur. İndi birinci də 2-nin qarşısı müsbətdir. Deməli bunlar eyni işarəlidir. 3-ün qarşısı müsbətdir, bu da eyni işarəlidir. Amma -7, mənfi baxın, mənfidir. Deməli nağdı budur, əks işarəli olan, müxtəlif işarəli yəni Sonra 4-cüdə də qarşıda müsbətli bunu da götürmürsüz. 5-ci də 9-un qabarı mənfidir. Bunu da götürürsüz. Deməli 3-lə 5. Doğru cavab olur E variantı. 21 və e, 22-ni seçmək sizin işiniz də artıq. Amma 22 onlardan fərqlidir. Nə deyir? Hansı tənliyin hər iki kökü mənfidir? Hər iki kökü mənfidirsə, onların hasili müsbət verməlidir. Cəmi isə mənfi verməlidir. Hasilin müsbət verən bir dənə ikinci də, düzdürmü? Elə deməli doğru cavab burada nədir? D variantı, yalnız 2. Baxırsınız 23 nömrəli sualın izahına. Deyir tənliyin kökləri x1 və x2 olarsa, x1 + x2 / x1x2 ifadəsinin qiymətini tapın. Biz kök cəmini və kök hasilini bilməliyik əvvəlcə. Ona görə bu tənliyi mənə verilən bu tənliyi çevrilmiş kvadrat tənliyə gətirirəm. Hər tərəfi k-yə bölürəm. Olur x kvadrat + 2.5x - 2 = 0. Burdan görürsünüz ki, köklərinin cəmi -2.5, köklərinin hasilisə -2-yə bərabərdir. Sadəcə yerinə qoymaq qaldı. Bizdən soruşduğu ifadə x1 + x2, burada da x1 * x2-dir. Köklərinin cəminin yerinə yazıram -2.5. Köklərin hasilinin də yerinə yazıram mənfi -2. Mənfini mənfiə böl böləndə bizə müsbət verəcək. Bu da olur 1.25. Doğru cavab B variantıdır. Baxaq 25 nömrəli sualın izahına. Nə deyir? Qələm bir qədər qalınlaşdırım. Aha. Deyir tənliyin köklər cəmlini tapın. x + 2 x + 4 = x + 2-dir. Əslində hər tərəfdən x + 2-ni ixtisar edə bilərik, amma x-in -2-dən fərqli qiymətində gəlin bunu vuraq açaq tənlik tapaq. Vurub açanda olur x-in kvadratı + 4x + 2x - üstə 8. Bunları da yığıram sol tərəfə. Çıx x - 2 = 0. Olur x kvadrat. Sonra 4 2 eləyir 6 6-dan 1 çıxanda qalır 5x. Sonra 8-dən 2 çıxanda qalır 6 = 0. Aldıq mı bu tənliyi? Bu tənlikdə də köklər cəmi əks işarə ilə ikinci həddi. Yəni = -5. -ə. Doğru cavabdır bəndidir. Baxaq 27-yə. Deyir ki, p parametrinin hansı qiymətində tənlərin kökləri qarşılıqlı tərsin ədəddir. Qulaq asın. Qarşılıqlı tərsin ədədlər. Əvvəlki dərslərdən keçmişik. Məsələn, a, a-nın tərsi 1/a-dır da. Bunların hasili nə verir? 1 verir. Bu onun xassəsidir. a/b-nin tərsi b/a-dır. Bunların da hasiləmişə 1 verirmi? Deməli, qarşılıqlı tərsin ədədlərin hasili 1-dir. Onda e, köklər hasilinin yerində gördüyünüz kimi -3p + 4 dayanıbdı. Bu nəyə bərabər olmalıdır? 1-ə. Halidəndə 3p e, - 3p bərabərdir e, 1 - 4 - 3p bərabərdir mənfi -3 p də bərabərdir müsbət 1 olur. Doğru cavab e bəndidir. Baxaq e, 29 nömrəli sualın izahına. Deyir kökləri e, 12, kök 12 və - kök 3 olan çevrilmiş kvadrat tənliyi göstərin. Gəlin bu kök 12-ni mən bir qədər sadələşdirim. Bağ kökünün biri, yəni x1 kökdə 12-dir. 12 bilirsiniz 4 vurax 3-dür. Oradan da kök alanda olur 2√3. Digər kökümüz -√3-dür. Köklərinin cəmini də yazıram. Köklərinin hasilini də yazıram. x1-lə x2-nin cəmi, yəni 2√3 + -√3. Gələk, Bu bizə verəcəkdi nə? Kökdə √3. Kökləri hasili, yəni 2√3 * -√3. Vurulsun, Bu da bizə verəcək nə? -6. Onda quranda tənliyi belə yazıram. x kvadrat. E, köklər cəmi əksişəli nəyin götürülür axı? Olur -√3x. Kök köklər hasili də olduğu kimi -6 bərabərdir nəyə? 0-a. Buna da uyğun variant d variantıdır. Baxaq 30 nömrəli sualın izahına. Deyir ki, tənliyin bir kökü p olarsa, ikinci kökünü tapın. P-dən müsbət ədəddir. Baxın. Tənliyin kökünün biri p-dir. Yazıram x1 p-dir bizdən x2-ni istəyir. Yazıram x2 = sual. Gördüyünüz kimi köklərin cəmi, yəni x1-nə x2-nin cəmi əks işarəyinə ikinci həddə, yəni -p-yə bərabərdir. x1-in yerinə p yazıram, x2-nin özü qalsın. x2-ni tapanda burdakı p-ni də sağ tərəfə tullayıram. Olur belə. Mənfi -p. x2 = olur -2p-yə. Düzdürmü? Sonra X1-i də bilirəm, artıq X2-ni Kökləri də. Köklərin hasili də -8-də axı burdan gördüyünüz kimi X1 * X2 = -8-dir. X1-in yerinə P yazıram, X2-nin də yerinə -2P yazıram. Bunu -8-ə bərabər götürürəm. Olur -2P² = -8, P² də bərabər olur +4-ə. Kök alanda P bərabər olur + -2-yə. İndi qulağasın. Sizə şərt verilib ki, P 0-dan nədir? Böyükdür. Yəni müsbətdir. Onda cavab olaraq siz müsbət 2-ni götürürsüz, mənfinı yox. Doğru cavab olacaq burada müsbət 2, amma variant yoxdur. Görək burada nə hesab eləmişik biz. Videonu dayandırıb səhifəmi axtarıram, amma sonradan şərtdə fikir verirəm ki, məndən nə istəyir? İkinci kökü. Mən P-ni almışam, elə cavabı da iki axtarıram. İkinci kök istəyir, e, yoldaşlar. Baxın, ikinci kökdən necə olacaq? İkinci kökümüz e, biz tapdıq axı -2P-dir burdadır, baxın, -2P. X2 = -2 * P, yəni 2. O da olur neçə? -4. Doğru cavab A variantıdır. Baxaq 32 nömrəli sualın izahına. Deyir Q parametrinin hansı qiymətində x2 - 6x + Q = 0 tənliyinin köklərinin fərqi 8 olar. Q parametrinin hansı qiymətində kökləri fərqi x1 - x2. Köklər fərqi bu deməkdir. x1 - x2 = 8-dir. Tənlikdən görürsünüz ki, köklərinin cəmi də 6-dır. Bunlar tərəf-tərəfə toplasa sizə verər 2 dənə x1 = 14. X1 də bərabərdir 7. Gətirib yerinə qoysaz x2 də onlar neçə? E, -1. Düzdürmü? Sonra e, x1-nı və x2-ni tapdınız. İndi sizdən Q-nu istəyir də. Q da köklərinin hasilidir axı. Yəni x1 vur x2-dir. 7-ni vurursuz -1-ə. Olur neçə? -7. Doğru cavab oldu. Y variantı. Keçək növbəti sualın izahına. 34. Deyir ki, kökləri x2 + 10x + 9 = 0 tənliyinin köklərinin tərsi olan ə, tənlik hansıdır? Bunun konkret özünün qaydası, düsturu var. Neynirsiz? Köklərinin tərsi olan deyir bəzi testlərdə, yəni bu tərsi sözünü işlədir. Bəzilərində isə sizə şərt deyir. Deyir, "Get kök ə, kökləri ə 1/x1 və 1/x2 olan tənlik qur. Bu da tərsi deməkdir, da? Biri var işarə ilə göstərə, biri var sözləndəyə. Onun qaydası belədir. Aynən c-nin yerini dəyişmək. Baxın, ax kvadrat üstə gəl bx üstə gəl c verir sizə. Siz aynən c-nin yerini dəyişirsiniz. Olur cx kvadrat üstə gəl bx üstə gəl a. Və. Bununla da köklərinin tərsi olan tənlik qurmuş olursunuz. Aydındamı? Bunu yadınızda saxlayın. İndi a-sı 1 idi, gördüyünüz kimi mənə verilən tənlikdə. c-si 9'dur. 9-u gətirib qabağa yazıram. Olur 9x2 + 10x + a-sı da 1 idi. Burada yazdım 1 = 0. Variantdan götürəcəm c-ni. Baxaq 36 nömrə sualın izahını. Deyir tənliyin kökləri hasilini 0-a çevirən k parametrinin qiymətlər cəmini tap. Kökləri hasili gördüyünüz kimi bu hissədə, ümumilikdə k kvadrat - 7k + 12 kvadrat tənliyi ilə veriblər. Kökləri hasilini 0-a çevirən, kökləri hasili, hə, buranı 0-a çevirən k-nın cəmi. Kökləri hasili də nədir? Hə, budur. Cəmi də olacaq ə, əks işarə ilə 7. Baxın, k-ların cəmini istəyir k1 k2 bərabərdir nəyə? müsbət 7-yə. Doğru cavab B variantıdır. Baxaq 38 nömrəli sualın izahına. Deyir a parametrinin hansı qiymətində 4x kvadrat - 7x + a = 0 tənliyinin kökləri x1 + 4x2 = 1 şərtini ödəyir. İndi fikir verin nəyə? Eee burda burda kök e, sizə bunu veribdi. Siz də bilirsiniz ki, köklərinin cəmi nəyə bərabər olacaq? Hər tərəfi 4-ə bölsəm x2 - 7/4x + a/4 = 0 dimi? Köklərinin cəmi deməli neçədir? Əks işarə ilə 7/4. Gətirirəm bunu alt-alta yazıram, sistemə qoşuram. Olur x1 ilə 4x2-nin cəmi 1. x1 ilə x2-nin də cəmi 7/4. Tərəf-tərəfə çıxsam olur 3 dənə x2 bərabərdir 1-dən çıxanda 7/4-dür. Olur neçə? 4-7 -3, yəni -4/3. X2-ni də x2 tapanda hər tərəfi 3-ə bölürəm, olur -4/1. X2-ni tapdım. Gətirib yerinə qoyub x1-i də tapa bilərəm. X1 bərabərdir 4/7 - x2-dir. Yəni 4/7 - -4/1 o düstə gələcəyə olar mı? Olur, olur 4*8, yəni 2. X1'i de tapdım X2'ni de. Mənim deyir ki A parametrinin hansı kıymetində? Gördüyünüz kimi kökləri hasili A bölü 4'dür. A bölü 4. Bu da X1 ile X2'nin hasilidir. A bölü 4 beraber X1 e, oldu 2. X2 oldu? Mənfi 4 1. bir Birbirine vuran vuranda olur. A bölü 4 beraber de. 4 2. Məxrəclə məxrəc gedir, olur a = -2. Düzgün cavab a variantı. 39-da nədir? x1 x2 ədədlərinin tənliyin kökləri olduğunu bilərək ifadənin qiymətini tapın. Bu 38-dən bir qədər fərqlənir. Görün 40-bundandır, yox. Bundan deyil. Onda gəlin bu 39-u da işləyim burada. x1 x2 ədədlərinin. Baxaq, 2x2 + 3x - 6 = 0. Bu köklərin cəmini tapmaq istəyirəmsə, bir də hasilini neyirəm? Hər tərəfi 2-yə bölürəm. Olur x² + 1.5x - 3 = 0. Bu deməkdir ki, köklərinin cəmi -1.5-dir. E, köklərinin hasili -3-dür. Bunu bilib tətbiq eləyəcəyindir. Qırmızı ilə yazım, o biri testə qatışmasın. Sizə verib 2x1 - 3 * 2x2 - 3. Bunları bir-birinə vurun, açın. Görün sizə nə verir. Burdan yazıram davamını. 4x1x2. Sonra çıxılsın 2 dəfə 3, 6x1 çıxılsın 6x2, bir də üstə gəl 3 dəfə 3, 9. Gördüyünüz kimi 4x1x2 qalır. Burdan 6-nı çıxardıram ortaq. Mötərizədə olur x1+x2. Bir də üstə gəl 9. Həmin o x1x2-nin qiymətini yerinə yazıram. Olur necə? 4 vurulsun, hasil -3-ü idi də, gördüyünüz kimi. Sonra burdakılar, yəni cəmi də -1.5-dir. Olur çıxaq, -6 vurulsun -1.5. Bir də üstə gəl 9 = indi 4-ü -3-ə vuranda elədi mənfi -12. -6-nı -1.5-ə vuranda olur neçəm? 9. Bu da 9-dur. 18-dən də 12 çıxanda qalır neçə müsbət 6. Doğru cavab C bəndidir. Baxıram 40 nömrəli sualın izahına. Deyir m parametrinin hansı qiymətlərində tənliyin köklərinin ədəd ortası 6 olar. Tənliyin köklərinin ədəd ortası deyəndə toplayıb sayına bölürəm, yəni 2-yə. Bunu 6 veribdir. Bu o deməkdir ki, köklərinin cəmi 12-dir. Köklərin cəminin də yerində nə durubdu burada? 2 vurulsun, onda əks işarəyini götürürəm. Mənfi -2 vurulsun m - 2 durub da, düzdürmü? Bunu sizə verib 12. Həll edək. Hər tərəfi -2-yə bölsək m2 - 6 edər m - 2. m də bərabər olar -6 + 2, yəni -4. m-i tapdıq. Bizdən m parametrin hansı qiymətlərində? Aha. Tənliyin köklərinin ədədi ortası 6 olar. Burda qiymətlərində yazıbdır. Testdə düzgün söz işlətməyibdir. Amma bir qiymətdən söhbət gedir də, burada qiymətlər deyil. M nəyə bərabərdir? -4-ə. Cavab olur A variantı. 41-ci sual 40-dan fərqlidir. Qanunu izah eləyim sizə, boş qalmasın. Deyir ki, C parametrinin hansı qiymətində x2 - 6x + c = 0 tənliyinin köklərinin kubları cəmi 162-yə bərabərdir. Kublar cəmi deyirsə, bu artıq ıı, müxtəsərə gedəcək. Köklərinin, baxın, kubları cəmi x1-in kubu, x2-nin kubu. Kublar cəmi bərabərdir 162-yə. Kub düsturunu bilirsiniz, anlayacağıq açdığımızı. Bir defa x1 plus x2 sonra x1'in kvadratı çıkılsın. x1, x2 üstte gel x2'nin kvadratı kimi açıram. Bu beraber de 172'ye. Köklere cemi gördüğünüz kimi 6'dı. Ee, Buraya yazımda. Bakın x1 ile x2'nin x2 cemi 6'dı. Hasili de s'ye beraberdir. Onda bunun yerinə 6 yazıram. Olur 6 * x1 kvadratı - x1x2 + x2-nin kvadratı = 162. Bunu həll eləsəm x1-in kvadratı - x1x2 + x2-nin kvadratı = olar 162 / 6. 16-nın içində 6 yerləşir neçə dəfə? 2 dəfə. 12 qalır, 4. 40-da da də də 7 dəfə. Bu oldu mu? 27. İndi burada əvəzləmə aparmaq lazımdır. Bizdə x1-nə x2-nin cəmi var, hansisi var, amma kvadratlar cəmi yoxdur. Kvadratlar cəmini də bu düsturla. Baxın, burada yaşılla yazıram. x1-in kvadratı + x2-nin kvadratı bərabərdir x1(x1 + x2)2 - 2x1x2. Bilirsiz niyə cəmə gətirdim? Çünki burada mənə x1-nı və x2-nin cəmini veribdi. Əgər fərqi olsaydı, mən bunu belə də yaza bilərdim. Fərqin düsturuna gətirərdim. Olardı x1-x2-nin kvadratı + 2x1x2. Sadəcə olaraq burada nədir? Cəm deyib, bu birinci yazdığımı tətbiq edirik. Bu ikisinin yerinə həmin x1 + x2-nin kvadratı - 2x1x2-ni yazıram. Bir dənə də x1x2 burada özündə var axı. Onda bu nə olur? 3x1x2 olur. Bərabər 27. Gəl yerinə qoyaq. x1x2 cəmi 6-dır. Kvadrat eləyir 36 - 3 dənə x1x2, yəni c = 27. 3c = 36-dan 27 çıxanda 9. c də bərabər 9/3 eləyir 3. Sizdən c-ni istəyir. Doğru cavab oldu. E variantı. Baxaq 42 nömrəli sualın izahına. Bir tənliyin həqiqi köklərinin hasilini tapın. <coughs> Sizə verilib x2 - 3x + 2 x2 - 3x - 8 = 24. Bunu vurub açıb uzunuzadın bir kvadrat tənliyə də gətirmək olar və yaxud da burada gördüyünüz kimi, yəni hər ikisində x2 - 3x var. Bu x2 - 3x-ə bir t əvəzləməsi də apara bilərik. O zaman olar t+2 t-8 = 24. Vurub atsam olurmu t kvadratı -8t +2t -16 bir də -24 = 0. Bir qədər də sadələşdirirəm. Olur -6t 16 ilə də 24 bizə nə verir? 40 = 0 y e t r m n i tətbiq eləsək bu hansı ədədlərdir ki kökləri hasili -40 eləyir cəmi də müsbət 6 eləyir baxın cəmi 6 eləsin hasili də neçə eləsin mənfi -40 bu təbii ki 5-lə daha doğrusu 10-la 4 olar. Deməli, kökünün biri 10-dur, kökünün biri -4-dür. Vuranda -40, toplayanda da neçə eləyir? 6 eləyir. Doğrudurmu? İndi bir dəfə həmin o yuxarıda əvəzlədiyim x2-3x var idi. Bir dəfə onu ona bərabər götürəcəm. Yazıram x kvadrat - 3x = 10. Bir dəfə də x kvadrat - 3x-i -4-ə bərabər götürəcəm. İndi həll edək. Olur x kvadrat - 3x - 10 = 0. Burada da x kvadrat - 3x + 4 = 0. Gəl indi bunun diskriminantlarını hesablayaq. Bunun diskriminanti eləyir b kvadratı minus o da olur plus 4ac. Yəni 40. Bu verdi 49. Bunun diskriminanti 0-dan böyüksə, deməli bunun 2 dənə müxtəlif kökü var. E, i̇ndi bu birinə baxaq. Bunun diskriminanti b kvadrat, yəni 9 - 4ac. 4 dəfə 4, 4 16. Bundan da bunu çıxanda nəyə qalır? 7 qalırmı? -7. Diskriminant deməli 0-dan kiçikdir. Diskriminant 0-dan kiçik olanda həqiqi kökü yoxdur. Baxın baş hərflərinə yazdım. Bizə deyir ki, tənlin həqiqi köklərin hasilini tapın. Həqiqi kök bu birinci hissədədir. Onların da hasilini bizə verir -10. Doğru cavab oldu A variantı. 43-cü suala baxmaq istəyirəm. Düzdür, bu biraz çox yer tutdu burada. Deyir ki, 43-də Tənliyin kökləri cəminin 0-a bərabər edən a parametrinin qiymətlər cəmi. Tənliyin kökləri cəmi, gördüyünüz kimi, bu əks işarə ilə ikinci hissədə. Onu da cəmin istəyir, iki, a, akvadrat, cəmini istəyir də heç nəm. Yazırsınız -2 + a + a kvadrat. Əks işarəyə çevirdim. Köklərin cəminin 0-a bərabər edən = 0. Bir qədər səliqəli yazsam olar. a kvadrat + a - 2 = 0, düzdürmü? Bunların da qiymətlər cəmi əks işarəyinin ikinci həddə bərabərdir. Yəni -1-ə. Doğru cavabımız olur B bəndidir. 44-cü sualda eyni ilə bunun təkrarıdır. Keçək növbəti sualın izahına. Baxaq 45 nömrəli suala. Deyir ki, tənliyin köklərinin kubları cəmini tapın. x2 - 5x + 6 = 0. Tənlinin köklərinin kubları cəmi. Kökləri x1x2-dir, kublar cəmi də, yəni x1-in kubu + x2-nin kubu. Bunu istəyir sizdən. Bunu tapmaq üçün nə edirəm? Bu düstura gələcək kub düsturuna, iki ifadənin kubları cəmi. Onu açacağıq. Gördüyünüz kimi x1-nə x2-nin cəmi, əks işarə ilə ikinci həddi, yəni 5. x1-nə x2-nin hasili isə müsbət 6-dır, yəni üçüncü hədd. Mən x1-in kubu üstəgəl x2-nin kubunu burada açmaq istəyirəm. Yazıram x1 + x2 mötərizədə x1-in kvadratı - x1x2 + x2-nin kvadratı. Bundan əvvəlki misallarda buna aid işlədik. Orda x1-in kvadratını və x2-nin kvadratını mən x1 + x2-nin kvadratı kimi yazdım. Baxın, bu x1 + x2-nin yerinə 9 gətirib 5 yazıram. Sonra mötərizədə O kvadratları da əvəz eləyirəm. Baxın, onu başqa rənglə yazım ki, qarışmasın. Onun yerinə x1 + x2-nin kvadratı - 2x1x2 yazıram. Ortada da bir dənə x1x2 var deyə bu artıq 3 dənə x1x2 eləyir. Aydındımı? Bu belə. İndi bağladım mötərizəni. Olur 5 vurulsun. Mötərizədə də x1 + x2 5 idi. Kvadratı olur 25. Çıxılsın 3 dənə x1x2, yəni 3 vur 6. O deyir 18. 25-dən 18 çıxanda qalır 7, 5-i də 7-yə vursa sizə verər 35. Doğru cavab B variantıdır. 46 da bundandır. Baxaq 47-yə. Bir tənliyin köklərinin kvadratları olan çevrilmiş kvadrat tənliyi tərtib edim. Gəlin əvvəlcə bu tənliyin köklərini tapaq Vieta teoreminə əsasən. Vieta teoreminə əsasən köklərin cəmi mənfi, hasili -3-dür. Onda bu -3-nə +1 olar. Gəlin yoxlayaq. Vuranda -3, toplayana -2 verir. Bəli. Bu ödədi. Ondan sonra bunların indi kvadratları olan x1-in kvadratı bizə verəcəkdi neçə? -3-ün kvadratı, yəni 9. Deməli bunun kökü artıq e, neçə e, kökünün biri +9-dur, -3-ün kvadratı. Kökünün digəri x2-nin kvadratıdır, yəni 1-in kvadratı. O da elə 21. Bir dəfə köklər cəmini yazacağam. Olacaq 9 + 1, yəni 10. Baxın, belə yazaq da x1x2. E, olacaq 9 + 1 = 10. Bir dəfə də köklərin hasili. 9 dəfə 1 = 9. İndi gətirək buna uyğun tənlik quraq. Olacaq x² - 10x əks işarəyinin + 9 = 0. Buna da uyğun gəlir A variantı. Baxaq, 49 nömrəli sualın izahına. Deyir, tənliyin köklərindən yalnız birini sıfıra bərabər edən m parametrinin qiymətləri cəmin. Köklərindən biri sıfırdırsa, hasil 0 sıfır olur. Cəm 0-dan fərqli olur. Onda hasilin yerində m kvadrat - 3m - 11 durub. Da bunu sıfıra bərabər edirəm. Əslində 7-yə də bölünməlidir, amma nəfər də var ki, əgər kəsrin qiyməti sıfırdırsa, onun sürəti sıfır olur. Ona görə belə yazdım. Bunda m parametrinin qiymətləri cəmi. Cəmi də əks şərəyin ikinci həddi, yəni müsbət 3-ə bərabərdir. Doğru cavab olur A variantı. 50-ci sual yenisidir. 51-ə baxaq. Deyir ki, tənliyin kökləri üçün x1-in kvadratı üstəgəl x2-nin kvadratı bərabərdir 10 olarsa, p bərabərdir sual. Gördüyünüz kimi, tənlikdə x1-nə x2-nin cəmini verib sizə 4. x1-nə x2-nin hasilini sizə verib p İndi həmin bu kvadratı yuxarıda verilən kvadratlar cəminin mən x1 + x2-yə gətirəcəm. Yazacam x1 + x2-nin kvadratı - 2x1x2 = 10. x1 + x2 4dür. Kvadratı eləyicə 16 - 2 dənə x1x2-nin də yerinə p yazıram. 2p = 10. 2p = 6-ya. p də bərabərdir 3-ə. Bizdən p-ni istəyirdi. Doğru cavab oldu A variantı baxıram 53 nömrə sual. İzah edən deyir ki x kvadrat - 8x + 15 = 0 tənliyinin kökləri x1 x2 olduqda bu ifadənin qiymətini tap. Gəlin burada göstərək. x1 ilə x2-nin cəmi 8-dir. x1 ilə x2-nin hasili 15-dir. Baxın bunu tətbiq edəcəyik fəadə belədir x1/x2 + x2/x1. Ortak məxrəcə gətirsəm, onlar x1x2, yuxarıda x1-in kvadratı + x2-nin kvadratı. İndi bu kvadratları çevirirəm nəyə? x1 + x2-nin cəminə. x1 + x2-nin kvadratı - 2x1x2 yazıram yuxarıda. Aşağıda da x1x2-nin özüdür. İndi x1-nə x2-nin cəmi 8dir. kvadrat deyəcək 64 - 2 * x1x2, yəni 15 / 15 = 64 - 30 / 15. Bu eləyir 34 / 15. Bunu da 15-ə böləndə eləyir 2 tam 15-də 4. Doğru cavabımız C variantı, 54 də sizin. Baxaq 55 nömrəli testin izahına. Bir tənliyin köklərinin hasilini tapın. Gəlin kvadratə yüksəldək, açaq, sadələşdirək. Olacaqdı nə? 3 vurulsun x kvadrat - 4x + 4 = 2 vuraq x kvadrat - 2x + 1 - 2. Bir qədər də sadələşdirək. 3x kvadrat - 12x + 12 = 2x kvadrat - 4x + 2 - 2. İndi baxaq, bu ikilər getdi nağıd hamsını bir tərəfə yığıram. Olur 3x2 - 12x + 12 - 2x2 + 4x = 0. O zaman mənə verir x kvadratı, 12x ilə 4x verir -8x + 12. Bitdi. = 0. Köklərin hasili indi, gördüyünüz kimi 3-cü həddə bərabərdir, yəni 12. Cavab B bəndidir. Baxaq 57-ci suala. Yazılıb 2x kvadrat - 5x - 4 = 0. İndi e, biz əvvəlcə qammun çevrilmiş kvadrat tənliyə gətirək, hər tərəfini 2-yə bölək. Olar x kvadrat - 2.5x - 2 = 0. Burdan görünür ki, köklərinin cəmi müsbət 2.5-ə, köklərinin hasilisə -2-yə bərabərdir. Bizdən soruşduğu ifadə x1 vuraq x2-nin kubu üstəgələk x1-in kubu vuraq x2 ifadəsidir. Burdan x1x2-ni ortaq vuruq kimi çıxardıram. Qalır mötərizədə x2-nin kvadrat üstəgəl x1-in kvadratı. Bu kvadratı da cəm düstur cəmə gətirəcəm. Olacaq x1 * x2 mötərizədə Bunu da fərqlər əleyhinə yazım. Olur x1 + x2-nin kvadratı - 2x1x2 Belə. Bağlayaq mötərizəni. X1 x2 hasilinin yerinə -2 yazıram. Vurulsun mötərizədən. X1 x2 cəmi 2.5-dir, kvadratı 6.25 edir. Çıxılsın 2 vur x1 x2, yəni 2 vur -2 o da +4 olar mı? 2 mənfi müsbət verir axı. Bizə verdi -2 vurulsun 10.25. -2-ni 10.25-ə vuranda bizə verəcək -20.5. Doğru cavabımız C variantı. Baxaq ə, 59 nömrəli sualın izahına. Deyir ki, x2 + 14x + p = 0 tənliyi kvadrat tənliyin kökləri də x1, x2. Bizdən ifadənin qiymətini, aha, ifadənin qiymətini qəbul edib p-ni istəyir. Gördüyünüz kimi köklər cəmi -14-dür. Köklərin hasilisə müsbət p-dir. Bunları yerinə yazaq. Bu x1-in kvadratı vur x2, bir də üstə gələk x1 vur x2-nin kvadratı = 42-dən mən x1x2-ni ortaq çıxardım. Qalır burada x1, burada da x2 = 42. X1-nə x2-nin cəmi, cəmi -14 -14-dür. Onda x1 vur x2-ni tapanda 42-ni bölürəm -14-ə. Bu da bizə verir x1 vur x2 = -3. Elə P-də köklərin hasilinin yerində durub da, onda P də bərabər olur neçiyə? -3. -ə. Doğru cavab B bəndidir. 60-cı sual bundan bir qədər fərqlənir. Nəsə yaza bilərsəm də yenə də boş qoymayım, tam eynisi deyil. Baxın, x kvadrat + 6x Burda köklərin cəmi -6-dır, gördüyünüz kimi. Köklərin hasili p-dir. Kəsrləm veriblər sadəcə 2/x1 + 2/x2 36-dırsa, sizdən p-ni istəyir. Əvvəlcə bu bizə verilən kəsrin hər tərəfini 2-yə bölərəm. İşim daha rahat olsun deyə. Olar 1/x1 + 1/x2 = 18. Ortaq məxrəcə gətirəndə verir x1x2 yuxarıda də x1+x2 = 18 Bunu silim 18 İndi cəmin yerinə gətirib nə yazıram? Mənfi -6 hansının yerinə p yazıram? = 18 Buradan da p-ni tapanda -6-nı böləcəm 18-ə. O da verəcək -1/3. Doğru cavab E bəndidir. Baxaq 61 nömrəyə son izahına dir x1 x2 ədədləri kvadrat tənliyinin kökləridir. Bu olarsa p-ni tapın. Eyni ilə 60-cı sual. Ona görə bunu izah etmirəm. Bu təkrar sualdır. Baxıram 62-yə. Deyir m parametrinin hansı qiymətlərində x kvadrat + 7x + m kvadrat - 3 = 0 tənliyinin kökləri qarşılıqlı tərsi ədədlərdir. Yaddınızda qalsın. Qarşılıqlı tərsi ədədlər. Məsələn, x tərsi 1/x. Hasili həmişə nə verəcək? 1 verəcək. Onda bu hasil yerini, yəni m kvadrat - 3-ü 1-ə bərabər götürürəm. M kvadrat = 4 olar mı? M də bərabərdir +- 2 verir. Doğru cavabımız olur B variantı. Baxaq 63 nömrəli suala. Burda da deyir m parametrinin hansı qiymətində köklər qarışıqlı tərsi ədəddir. Bu təkrar sualdır, bundan əvvəl işlədim. Baxıram 64-ə. M parametrinin hansı qiymətində kökləri əks ədədlərdir? Aha, əks deyirsə, baxın, a-nın əksi -a-dır. Düzdürmü? Cəmi də həmişə nə verir? 0 verir. Onda köklərin cəmini 0 götürəcəm. Baxın, əks işarəni yazıram. -m kvadrat + 2m bərabərli 0. Hər tərəfini mənfiyə vursam olur m kvadrat - 2m = 0. Bunda ki ayrı-ayrılıqda köklərini istəyir də. m-i ortaq çıxartsam olur m - 2 = 0. Hasil 0dsa vuruqların hərəsi ayrı-ayrılıqda 0dur. Onda deməli kökünün biri nağd 0, kökünün də biri müsbət 2-dir. Düzgün cavabı olur 0 və 2, A variantı. 65-ci sualda təkrar sualdır. Baxaq 66-ya. Deyir ki, tənliyin x1 və x2 kökləri üçün kök altında x1 + kök altında x2-ni tap. Əvvəlcə biz x1x2 cəminin 7-yə bərabər olduğunu, x1x2 hansilinin də 1-ə bərabər olduğunu göstərək. Bunu belə yazandan sonra bizdən soruşur kök altında x1 + kök altında x2-ni. Mən bunu necəniyərəm? Mən bunu bir dəfə kvadratı yüksəldirəm. Bir dəfə də kök alaram baxın. kvadratı yüksəldirəm. Bir dəfə də de kökü alıram. Kvadratla kök edəndə yenə eyni ifadə alınır mı? Bəli, alınacaq. Onda kök altında kvadratı gəlin yüksəldək. Birincinin kvadratı eləyir x1 2-ciyin kvadratı x2. Bir də üstə gələk. Birincinin ikinciyə vurulma halının ikimiz. Yəni 2 iki vurax x1 x2 gətirəm həmin ifadələri qiymətləri yerinə yazım. X1 ilə X2-nin cəmi 7-dir. Üstə gələk 2 vuraq X1X2 hasili 1-dir kök altından da elə 1 Bir çıxır 1-dən. Olur kök altında 7+2, yəni 9. Bu da sizə nə verir? 3. Aha, kök də oldu, doğru cavab oldu 3, E variantı. 67 təkrar sualdır. Baxaq 68-ci sualı. X2+5X -3 = 0. Köklərinin cəmi -5-dir. Köklərinin hasili -3-dür. İndi qulağasın. Kökləri hasili mənfidir. E, cəmi də mənfidir və deyir ki, x1 x2-dən böyükdür. Aha, x1 x2-dən böyükdür. Burda modulları qoy. Modul qovtu saat. Deməli mənfi müsbət işarəsindən söhbət gedəcək. Gəl onda mən sizə qabaqçadan izahat verim. Köklərin hasilin mənfidirsə. Baxın, bura qırmızı işarə qoyduğum yerə. Mənfidirsə, deməli bunun biri mənfi, biri müsbət olubdu. Əgər x1 x2-dən böyüksə, deməli x1 müsbət, x2 mənfi olub. Aydındırmı? Burdan qeyd eləyək, x1 0-dan böyükdür, x2 0-dan nədir? Kiçikdir. Bunu tapandan sonra modulları həll etmək olar. Misal belə x1 bölək modulda x2 - x2 bölək x1. Moduldan gəlin əvvəlcə azad olaq. Moduldan azad olmaq üçün işarəni bilib qabağı mənfi falan atmaq lazımdır. İndi x1 müsbətdirsə moduldan olduğu kimi çıxır. Olur x1 bölək x2. Amma x2 mənfidir. Bu mənfini müsbətə çevirmək üçün qabına bir dənə mənfi də biz atırıq. Həmin o atdığım mənfi aradakı çıxağı üstə gələy edir. Olur x2 bölək x1. Ortak məxrəc x1x2 hasilidir. Çarpaz oranda x1-in kvadratı üstəgəl x2-nin kvadratı alınır. Bu kvadrat düsturunu x1x2-nin cəminə gətirəcəm indi. Yazacam x1 + x2-nin kvadratı - 2x1x2 aşağıda da x1x2 var. Gətirə yerinə yazaq. Cəmi -5-dir. Kvadrat eləyəcəm müsbət 25 - 2 vuraq -3. Aşağıda da -3. Olur 25 + 2 dəfə 3 6 böl mənfi 3. 25-nə 6 eləyəcək 31, mənfi 3-ə də böləndə elə bu formada qalıb variantda cavab. -31/3 A variantı. 69 sizin. Baxaq 70 nömrəli sualın izahına. Deyir ki, P parametrinin hansı qiymətində tənliyin kökləri 0-dan fərqli əks ədədlərdir? Baxaq kökləri əks ədəddisə əgər onların cəmi baxın ayın mənfi a-nın cəmi həmişə nə verir sıfır. Ona görə də köklərin cəmini sıfır eləyirik. E köklər cəmi baxın p kvadrat - 9-du. Əks işarəyini götürdüm sıfır. P kvadratı da bərabər olur 9-a. Onda p də bərabər olur plus minus 3-ə. İndi qulaq asın. Variantda görürsüz plus minus 3 yoxdur. Niyə yoxdur? Çünki kökləri əgər əks ədəddisə Bunun yalnızca cəmi 0 olur. Məsələn 3-nə -3. Bunların hasili 0 olmur axı. Məsələn -9 olur. Ona görə də bu köklərin hasilini p-3-ü burada verilən qoyun qırmızı ilə fərqli rənglə göstərim bilin. Baxın bu p-3-ü 0-dan fərqli götürməz. Hasil 0-dan fərqli olur. Onda p də fərqli olurmu müsbət 3-dən? Deməli p müsbət 3-ü almır. p nəyə bərabər imiş? -3-ə. Doğru cavab E variantıdır. 71-ci sual 70-dən fərqlənir. Ona görə bunu istəyirəm, işləyək. x2 - 4x + c = 0 tənliyinin köklərindən biri, yazıram, x1 = 2 + kökdə 5-dir. C-ni tapın deyir. Gördüyünüz kimi, köklərin cəmi 4-dür da. Deməli x1-nə x2-nin cəmi 4-dür. Mən buradan x2-ni tapanda 4-dən x1-i çıxmalıyam. Yəni 4 çıxılsın 2+√5, o da 2-√5 olur qarşıdakı mənfiyə görə. Çıxanda alınır 2-√5. Kök Köklərinin biri e, 2+√5-dir, kök digəri 2-√5-dir. Ümumiyyətlə həmişə yadınızda qalsın. Əgər kvadrat tənliyin kökləri irrasional alınırsa, sizə kökün birini irrasional veribsə, digəri onun qoşması olur həmişə. Məsələn biri 2 + kök5 isə nağıdı hmm, o biri 2 - kök5-dir. Sadəcə olaraq burada tam başa düşündüyə yazdıq. C-ni də tapanda köklərin hasilidir. X1-i vurmalısınız X2-yə. Yəni 2 + kök5-i vurursuz 2 - kök5-ə. Bu da sizə nə verir? 2-nin kvadratı, yəni 4 - 5, yəni -1. Cavab E bəndidir. Baxaq 72 nömrəli sualın izahına. Deyir ki, x kvadrat + px + q tarapa <laughs> 0 tənliyinin kökləri x1 x2-dirsə x1 fərqli x0 e, x2 fərqli 0 onda 1/x1 və 1/x2 ədədləri aşağıdakı tənliklərdən hansının kökləri olar Buna aid əvvəldə işlədik. Orda köklərinin tərsi olan sözünü işlətmişdi və mən orada dedim ki ya köklərinin tərsi sözünü işlədir ya da 1/x1 1/x2 deyil Onda nə edirsiniz? Düstur belə idi: ax kvadrat + bx + c = 0 tənliyində aynən c-nin yerini dəyişirsiniz. Olur cx kvadrat + bx + a = 0. Baxın bu şəkildə bu tənliyin kökləri olur, yəni. Onda mən x kvadrat + px + q = 0 tənliyində aynən q-nu yerini dəyişirəm. a-sı 1-dir. Q gəlir bura olur Qx kvadrat + px + 1 = 0. Variant olur B variantı Qx kvadrat px və 1. Baxaq növbəti sual izahına. 73-də nə deyir? A parametrlə hansı həqiqi qiymətində x kvadrat + e, a + 1x e, + 3 - 7 = 0 tənliyinin köklərinin kvadratları cəmi köklərin kvadratları cəmi ə, ən kiçik olar. Yəni ən kiçik qiymətini alır. Aha. İndi baxırıq. Burada köklərin cəmi ümumiylə x1-nə x2-nin cəmini sizə neçə veribdi? Mənfi -a -1, əks işarəyini götürdüm. Sonra köklərin hasilini nə veribdi sizə? 3a - 7. Bunları Bu ifadədə yerinə yazmalıyıq. X1 + x2 bu kvadratları mən çevirəcəm nəyə? X1 + x2-nin düsturuna. Olacaq x1 + x2-nin kvadratı - 2x1x2. Eee, gətirib yerinə yazanda x1 + x2-nin yerinə -a -1 yazırsınız, kvadrata yüksəldirsiniz. Çıxılsın 2 vurax x1x2, yəni 3a - 7. Bunu hesablayıb sadələşdirək olur - mənfi a-nın kvadratı a kvadrat üstəgəlsin 2a üstəgələk 1 düzdürmü? Sonra çıxılsın 2 dəfə 3 6a üstəgələk 2 dəfə 7 14. Bax, birinci hissə düzgünmələdim. Birincinin kvadratı, bunun buna vurulması üçün 2 isə aha düzgündür hər şey. Bunu da bir qədər sadələşdirsəm olur a kvadratı 2 a ilə 6 a eləyir 4a 14-nı da 1 eləyir 15. Aldıqmı bu ifadəni? Vacib ifadələrin ən kiçik qiymətini tapmağın bir neçə üsulu var. Bunu həm düsturla, həm e, tam kvadrata ayırmaqla, həm törəmə üsulundan bir neçə üsulla tapa bilərsiz bir sözlə. Gəlin biz burada indi tam kvadrat ayırmanı işləyək, çünki siz hələ digər üsulları tam bilmirsiz. Olur a2 - 4a + 15. E, burada a2 - 4a. Bunun üstünə nə əlavə eləsəm bu tam kvadrata yığlar? 4. Düzdürmü? Açıq 2-nin kvadratına yığılır. Onda 15-i parçaladıq. 4-ünü bura verdik, 11-i özündə qaldı. Bu yığılır verir bizə açıq 2-nin mötərizə kvadratının üstə gəl 11. Kvadratik ifadənin də ala biləcəyi ən kiçik qiymət bilirsiniz ki, nədir? 0-dır da, düzdürmü? Onda bunun üstündən çəkirəm, yazıram 0, Sıfır, 0-ın üstünə 11 gələndə deməli ifadənin ən kiçik qiyməti nə imiş? 11 imiş. Burda amma variantda 11 yoxdur. Nə deyir? A parametrinin hansı həqiqi qiymətində? Hə, A-nın hansı qiymətində ifadə ən kiçik qiymət alır? Mən gəldim ifadənin ən kiçik qiymətini hesabladım. Bizdən A-nın hansı qiymətində aldığını istəyir. Baxın, A - 2 sıfıra gedəndə onda A da nəyə bərabər imiş? 2-yə. Deməli, doğru cavab burada olacaq, A variantı. Baxaq növbəti sualın izahına. Uy, çox getdik. 74 deyir ki, p parametrinin hansı qiymətində x kvadratı - 11x - 2p + 5 = 0 tənliyinin kökləri qarşılıqlı tərsi ədədlərdir. Qarşılıqlı tərsi ədəd isə hasilı 1-ə bərabər olacaq. Buna aid işləmişik. Yəni -2p + 5 = 1. Mənfi -2p = 1 - 5, mənfi -2p = -4, p də bərabərdir 2 doğru olacaq. Burada P = 2 olacaq. 75 sizin. Baxaq. 76 nömrəli sualın izahına. Deyir ki, x-in üstü 3m çıx, - 4 - 11x^3 = 0. Kvadrat tənliyin kökləri hansilərini tapın. Gördüyünüz kimi kökləri hasili 3m lidə. Biz 3m-i tapmalıyıq. Özü də bizə deyir kvadrat tənlikdir. Kvadrat tənlikdirsə bu x-ın başı kvadrat olmalıdır. Yəni 2 olmalıdır. Onda yazıram ki bu başdakı 3m - 4 = 2-dir. Onda 3m bərabər olur 2 + 4, yəni 3m bərabər olur 6. m də bərabər olur 2. m-i tapandan sonra köklər arasını tapmaq asandır. Köklər arasının yerində nə durubdu? 3m durubdu da. Demə siz 3m-i tapmalısınız. 3 vur 2 sizə verər neçə? 6. Burda cavab oldu 6. 77 ilə 78 eynidir. Onda 1-ni yazım. 1x2 + bx2 - 2bx = 3b = 0 tənliyinin kökləri hasili köklərin cəminin 2 mislinə bərabərdir. Yazaq köklərinin hasili = köklər cəminin 2 misli. B-ni tapın x^2-ki haisinin yerində nə durubdu? Baxım. Buranı ayırım. Hasilin yerində 2-3b durub. Bu bərabərdir 2 vurulsun cəm. Cəmdəki mənfi b idi daha gördüyünüz kimi. Sonra bunu bir qədər də sadələşdirsəm olur 2-3b = -2b. B-ləri bir tərəfə yığıram, olur nə? E, müsbət b = 2. Deməli, 77 nömrə də cavab oldu 2. 78 sizindir, özünüz taparsınız. Keçək növbəti, sualın izahına. 79-cu sual. Görək nə deyir. ax2 - 4x + m = 0 tənliyinin kökləri x1 = a-dır, x2 = m-dir a 0-dan böyük, m 0-dan fərqli olarsa m-i tapın. Bizdən m-i istəyir. Baxaq, əvvəlcə bunu çevrilmiş kvadrat tənliyə gətirək ki, kökləri cəmini və kökləri hasilini rahatlıqla görə bilək. Hər tərəfi a-ya bölürəm. Qalır x2 - 4/a x + m/a = 0. İndi baxın, kökləri hasili m/a-dır, kökləri cəmi 4/a-dır. Yazıram x1 * x2 m/a-dır. x1 üstü gelsin x2 4 bölü a'dır. Bu belə. Bunlardan istifadə edəcəyik. İndi necə? x1 ilə x2-nin hasili m bölü a'dır. x1-in yerinə yazıram a, x2-nin yerinə yazıram m. Bərabərdir m bölü a. Bu belə. Baxın, m 0-dan fərqli bir ədəddir. Burada sizə şərt verib m 0-dan fərqlidir. 0-dan fərqli bir ədədə vurmaq da olar, bölmək də olar hər tərəfi. Onda bölürəm. Onda qalır mı a = 1/a. Çarpaz vursanız a kvadrat = 1, a da bərabərdir plus minus 1 edər. İndi şərte baxın. Deyir a 0-dan böyükdür. A 0-dan böyükdürsə biz artıq müsbət 1-i götürməliyik. Baxın burada qeyd eləyirəm. a 1-dir. a 1-dirsəm Deməli, kökünün biri 1-dir. Yazıram x1 1-dir. Sonra bizdən nə istəyir? Amma m-i istəyir. Gətirirəm yerinə qoyuram bu x1 + x2-dən. Yerinə yazıb oradan da tapa bilərəm və yaxud da yox, elə hə, yerinə yazıb oradan tapaq. x1-in yerinə yazıram a-nı, yəni 1-i. x2-nin də yerinə yazıram m-i ris qiymətini bərabər 4 böl a, yəni 4-ü böldüm 1-ə, elədi 4. Burdan da m-i tapanda 4-1 sizə verər neçə? 3. Baxaq 80 nömrəli sualın izahına. Çünki 80 79-dan fərqlənir, boş qoymaq istəmirəm bunda. 80-nı 81 80 bir eynidir, birini izah edək, <coughs> digəri sizin. x kvadrat + 7x + q = 0 tənliyinin köklərinin kvadratları cəmi 25-dir. Köklərinin kvadratları cəmi bərabərdir 25 yazıram. Bizdən Q-nu tapmağımızı istəyir. Buna aid əslində işləmişik, amma gəlin yenidən yazaq. Baxın. Mən bunu x1 + x2-nin kvadratına gətirirəm. Çünki bizdə kvadrat tənlikdə köklərin cəmini verir, çıx 2x1x2 olur. Bu bərabərdir 25-ə. Sonra x1 + x2 gördüyünüz kimi -7-dir. -7-nin kvadratı eləyir 49 - 2x1x2. x1x2-nin yerinə q durub olur 2q = 25. 2q-nu tapanda 49-dan 25 çıxırsız. Sizə verir 24. Onda q da bərabər olur neçəyə? 12. 81 sizin. Baxaq 82 nömrəli suala. Bu kökə aid əslində yazdıq. Gəlin amma yenə işləyək. x2 - px + 49 = 0. Sizə kök altında x1 + kök altında x2-ni 8 veribdi. P-ni tapmağınızı istəyir. Nə edirsiniz? Köklərin cəmi P-dir. Burda yazım. Köklərin hasili də 49-dur, düzdürmü? Bu bərabərdir 49. İndi gəlim bunları tətbiq edək. Bunun hər tərəfini kvadratə yüksəldərəm mən. Burdakı köklərdən canımı qurtarmaq üçün kvadrat ifadəsində olur birinciyin kvadratı, ikincinin kvadratı, bir də birinciyin ikinciyə vurulma hasilinin 2 misli. Düzdürmü? Bərabərdir 8-in kvadratı, yəni 64. X1 + x2-nin yerinə P yazıram. X1 * x2-nin yerinə 49 olur 2 kökdə 49 = 64. Sonra e, burdan da 49-dan nə çıxır kök? 7 olur p üstə gəl 2 dəfə 7, yəni 14 bərabərdir 64. P də bərabər 64 - 14 sizə verir 50. Doğru cavab 50-dir. 83-cü sual 82-dən fərqlənir. Ona görə gəlin buna da baxaq. 83. Deyir ki, x kvadrat üstə gəl sin px üstə gəl 10 bərabərdir 0 tənliyinin kökləri fərqi 2 olarsa, yazıram x1 - x2 bərabərdir 2 olarsa, p kvadratını tapın deyir. Gördüğünüz gibi köklerinin cemi mənfi p'dir. Kvadratını istəyirsə, deməli bunun hər tərəfini kvadratı yüksəldərəm. Olur p kvadrat bərabərdir x1 plus x2-nin kvadratı. amma sizə x1+x2-ni yox x1-x2-ni veribdiniz. Bir də tənlikdən də görürsünüz ki, köklər hasili də müsbət 10-a bərabərdir. Onda mən bunu x1-x2-nin kvadratına gətirəcəm və bunun üzərinə 4x1x2 əlavə etməliyəm ki, düstur tamamlansın. Bu bərabərdir. x1-x2 2-dir. Kvadratı verir 4. Üstə gələk 4 vurulsun 10, yəni köklərin hasili. 4 * 10 = 40. 44-də gələndə nə edir? 44. Baxın, burada cavab oldu 44. Baxıram 84 nömrəli sualı. 84 eyni ilə bu 83-dən idi. Ee, i̇ndi baxaq 85-ə. Deyir ki, x² - px + 14 = 0. Köklər cəmi gördüyünüz kimi müsbət p-dir. Köklərin hasilidə müsbət 14-dür. Sonra x1 vur x2-nin kvadratı = 28 şərtini ödəyirsə x1 kvadratı - x2 kvadrat fərqini tapın. Yazıram. Bu x2-nin kvadratı var. Mən bunu x2 * x2 kimi göstərəm. Burdakı x1 * x2-nin də yerinə gətirib bax bu 14-ü yazıram. Olur 14 * x2 = 28. Onda x2 bərabər olar mı 2-yə? 28-i böldük 14-ə. X2 2-dirsə, x1 bərabər olacaqdı 7-yə. Bilirsiz niyə? Çünki köklərin hasili 14-dür. 2-ni nəyə vuran da 14 eləyir? 7-yə. Mən x1-i də x2-ni də tapdım. İndi deyir x1-in kvadratı - x2-nin kvadratı. X1 7-dir. -yət 7-nin kvadratı - 2-nin kvadratı. Bu da eləyir 49 - 4. Yəni cavab olur 45. 86 sizin. Baxaq 87 nömrəli sual izahına. Deyir, <coughs> a parametrinin hansı qiymətində x2 - a - 2x - a - 1 = 0 tənliyinin köklərinin kvadratlar cəmi ən kiçik qiymət alır. Köklərin kvadratlar cəmi budur, düzdürmü? Bu eq, yəni ən kiçik qiymətini alsın deyir, a-nın hansı qiymətində a-nı tapmalıyıq. Buna dair işləmişik qapalı suallarda. X1-in kvadrat, X2-nin kvadratını əvəzləmək üçün mən X1 X2-ni də yazmalıyam. Cəm gördüyünüz kimi əks işarə ilə a-2-dir. Köklərinin hasili isə -a-1-dir. Bunu istifadə eləyəcəyik. İndi baxırsınız. X1 kvadrat, X2 kvadratını mən X1+X2-nin kvadratına gətirirəm. Yazıram X1+X2-nin kvadratı - 2X1X2 Köklərin cəmi Yazıram, vurak, x1, yani, a - 2-dir. Yazıram a - 2-nin kvadratı - 2 vurax x1x2, yəni -a - 1. Düzdürmü? Bu bərabərliyi bir qədər sadələşdirək. Olur a kvadrat - 4a üstə gəlsin 4 - çıxılsın. Çıxıq olmur daha doğrusu 2 - üstə gələk verir. Olur + 2a üstə gələk 2. <laughs> bu belə. İndi bir qədər də sadələşdirək. Olur a kvadrat - 2a 4 ilə də 2 eləyir 6. Sadələşdirdikmi? İndi gəlin bunun ən kiçik qiyməti almaq ə, ən kiçik qiymətini alması üçün a kvadrat - 2a + 6-dan tam kvadrat ayırıq. a kvadrat - 2a mən 6-nı parçalayıram, 1-lə 5-in cəmi kimi göstərdim. Baxın, bu hissə yığılır a - 1-in mötərizə kvadratına + 5. O nəzərinizə çatdırım ki, ifadənin ən kiçik qiyməti 5-dir. ƏKQ 5-dir. Amma bu ƏKQ-nu hansı A-nın hansı qiymətində aldı? A - 1 = 0, yəni A = 1 qiymətində. Burda doğru cavab oldu 1. 88 sizin. Baxıram 89-a. Deyir ki, uyğunluğu müəyyən et. Burada D diskriminantdır, x1x2 tənliyin kökləridir. İndi birinciyə baxın. <coughs> bu 1. 4x2 - 20x + 25 bu 2x - 5-in mötərizə kvadrat deməkdir əslində. Elə burdan da hər şey görsənir ki, bunun diskriminantı 0-a bərabər olacaq. Amma yenə də siz tam başa düşəcəksiniz. Mən 1-in diskriminantını hesablayıram. Edir b-nin kvadratı, yəni 400 - 4ac. 4 də 4, 4 16, 16-nı 25-ə vuran da bu da 400 edir. Bu hissə verdimiz 0. Deməli birinciyin həqiqətən diskriminanti 0-dır. Diskriminant 0, 0 olmaq köklərin bir-birinə bərabər olması deməkdir. Yəni iki bərabər kökü var. Birinciyə uyğun gələcəkdir. Burdan yazıram. D ilə y. İndi gəlin baxaq 2-yə. D ilə y getdi. <coughs> 2-də x kvadrat - 6x + 11 yazılıbdı. Köklər cəmi 6-dır, köklərin hasili 11-dir. 6 11 yoxdur. Deməli diskriminantını hesablayaq. Diskriminantı eləyir b kvadrat, yəni 36 çıxılsın 4ac, yəni 40-dır. 36-dan 44 çıxanda necə addanır? Mənfi. Deməli diskriminantı necə ədəddir? 0-dan kiçiyə ədəddir. 2-yə uyğun gəldimi? A. İndi 3-ə baxırıq. 3də də 3x kvadrat + 18x - 21 = 0 verib. Hər tərəfi 3-ə bölürəm, çevrilmiş kvadrat tənliyini alıram. Eləyirik x kvadrat + 6x - 7 = 0. Gördüyünüz kimi köklərinin cəmi həqiqətən də -6-dır. Buna uyğun variant B variantıdır. C variantında hasil 6 verib, amma burada hasil -7-dir. Götürmürsüz. 1 D E 2 A 3 Bakı. <coughs> Gəlin baxaq 90-cı sualın izahına deyir ki, tənliklərdə uyğunluğu müəyyən edin. 2x kvadrat - e, baxın, bu tənlikdə variantlarda göründüyü yazılıb. K = 2 olanda köklərindən yalnız biri 0'dır. K = 3 olanda köklərinin hər ikisi 0'dır. Onda mən nə edirəm? 1-ci. Bunu ayırıram vuruqlarına. Yazıram 2x kvadrat - k - 7x + baxın burdakı k kvadrat - 9k + 14 var. V yəti görə onun köklərini tapıram, yazıram bu sən demə nəymiş k - 2 e, e, k - 7 imiş. Həqiqətən də kökləri 2 və 7-dir. = 0. Gördüyünüz kimi k = 7 olsa, həm bura sıfıra gedir, həm də bura sıfıra gedir, düzdürmü? Deməli k = 7 olanda köklərinin hər ikisi sıfıra bərabərdir. Burdan 1 2 3 yazaq. 1-ə e uyğun gələr. Bir də k = 2 bəs 2 qiyməti k = 2 olduqda köklərinin yalnız biri 0-a bərabərdir. Deməli buna da uyğun gəlir a = 1-ə a = 7. İndi ikincini bir qədər sadələşdirim. Baxın. x² - k - 5x + bu k² - 6k + 5 var. Bu k - 5, k - 1-dir. Bilirsizmi niyə? Çünki kökləri 5 və 1-dir. Burda gördüyünüz kimi k+5 hər ikisində var. Deməli k-nın 5 qiymətində məhsili 0 olur. k=5 yazılmır heç birində. Amma k=1 bir olanda yalnızca kökləri hasilı 0-a çevrilir. Baxın, C variantına k=1 olduqda yalnız köklərindən biri 0'dır. 2-yə oldu C. İndi baxırsız üçüncüyə. Üçdə də 3x kvadrat - k + 3x - k kvadrat - 9 Bu mötərizəyə alıram bunu. k kvadrat minus 9 kimi göstərirəm. Bu da bilirsiniz ki, iki ifadənin kvadratlar fərqidir, da, düzdürmü? Olur k minus 3, k plus 3. k + 3 hər ikisində var. Deməli k bərabər -3 olsa Ə, hər ikisi ə, həm cəmi həm hasilı 0-dır. Deməli köklərin hər ikisi 0-dır. 3-ə uyğun gəlirdi. K=1 mənimsə onda hər ikisi 0-dır. Bəs K=3 olanda, K=3 olanda köklərinin yalnız biri 0-a bərabərdir. Amma burada nə yazılıb? Hər ikisi. Onda b-ni götürmürsüz. 1a, e, 2c, 3d-dir. Baxıram 91-ə. 91, -ə. 91 ə, ə, elə yox. 91 bundan deyil. 91-lə 92 eynidir. Onda izah edeyim 91-ə. Bir tənliklərin köklərinin hasilini 0-a çevirən k parametri üçün uyğunluğunu müəyyən edin. <coughs> x kvadratı - 4x e, burada üstə gələk 2k kvadrat - k - 3 verilibdir. Bərabərli 0. Variantlara baxın. k-ların hasilindən cəmindən söhbət gedir. Elə Vieta tətbiq eləyə bilərik buna. 2k kvadrat - k - 3də Hər tərəfə kiyə bölüb çevirsəsaz olur 0, k kvadrat - 0.5k - 1.5 = 0. Köklərinin cəmi, yəni k-ların cəmi burada müsbət 0.5-dir. k-ların hasili -1.5-dir. Onda, onda birən hansı variant uyğun gəlir? 0.5, -1.5. Təkcə 0.5-i verir. Onda 1C-dir. Baxaq ikinciyə ikincini zəhiliyə. Orada da k-ların hasili k2 - k - 6 = 0. Burdan da köklərinin cəmi eləyir 1, köklərinin hasili eləyir -6. Baxaq görək varmı? Cəmi 1, hasili -6. Bəli, b ilə d uyğundur. İndi üçüncüyə baxıram. Üçcüdə də 3k2 + 2k - 9 = 0. Hər tərəfini 3-ə bölsəm, olar k kvadrat + 2/3k - 3 = 0. Gördüyünüz kimi kəsr yoxdur heç burada, köklər cəmində köklərin hasili -3 eləyər. Buna da uyğun cavab a'dır. 1c 2bdir, 3a. 92 də sizin. E, burada Vieta teoremi və onun tərsi olan teoremli suallar bitdi. E, videonu çox uzun tutmaq istəmirəm. Davamını növbəti videoda izah edəcəm. Sağ olun, özünüzə yaxşı baxın.